Әлін ара бір тағдыр. Бақы. Бір әнді бір әйді бандамалар. Просто шалварын әрі білген. Ама әйбе бұны кетті. Бәләді. Он моды бәләді. Сәс сейф. Үнді яқшыды. Bu ev, bu xaraba çox belə tox evdir. Nə uruzu var, nə bərəkət var, nə set var bilət. Havayı verirəm elə bil, aylıq pulu mən bura. Düzsüz başım. Bu quyruq nədir? Yığa bilmirəm bunu. Yazıq uşaq. Əstir bas bayra burdan. Git oğlun qızı, git. Ay aman, oturaram iluzunu mənə dək gəlmə. Canlaşan kimi cartacaq, curtacaq, cartacaq, curtacaq. Bərə dur ki, baxım sənə. Üzün gülsün də bir az. Baxaq sənə, keç bu tərəfə. Əlvi qoy cibbə, çevri qalxıya. Buradan da suyu qurumur. Bombasa, su qurumur. Səs, nə oldu axı, nə oldu yenə? Sıçdılar telefonumun içinə. Yüz dəfə demişəm, hamınız birdən yazmayın. Əsəbimə toxunur o səsi. 5-6 nəfər yazdı, görürəm də. Xor dərsi deyilə bil. Hə, Aynur, bu kartdayam. Aşkım. Necəyəm? Necədir qızlar? Bəyəndiniz? Çevri. Bu rəyində də banda ama. Yenə səs. Bilmirəm, qarım qoyum, nələdə telefonsu da qoymuşum, səs gəlmir. Səs gəlir, internet gedir, internet gəlir, səs gedir. Normal canlı aça bilmirəm, əmən bir ay deyə. Yaxşı, Aynur, ürəyim, çox sağ ol, aşkım, əziyyət çəkməyə, ay ürəyim. Aynur, iş bacıya büştür ya da göndərdə, nə olar, dilənçi yeni iş başındadır. İndi bağlayacağım canlını, çıxıb gedəcəm. Yazacaq sus səs gəlir deyə. Yaxşı, indi bağlayıb çıxıb gedəcəm canlını. Eko verir. Eko verə bilər, hə? İndi necədir? Düzəldi. Eko yalandan yazmırlar. Çoxsuna eko verir, düz deyirlər. Prosta mən telefonu başı xarab olub, ona əsəbləşirəm. Yazıqlar yalandan nüş yazsın ki. İşləri gücləri qutarı. Ala iç. Az bu uşaq məni ölmür. Az kimin uşağı belədir? Az bu uşaq elə bil hərəkət eləmək istəmir. Lom kimi durub baxır üzümə. Əsəbləşəndə də deyirlər, ləman əsəbləşir. Az öndürəm, biraz hərəkətli oldu, aktiv oldu. Ana qurban, niyə arabı oxşamadın, getdin mi dörftədə oxşadın? Ölmək istəyir, hə? Ay, aman, yol gedirik. Deyirəm, cəd durub baxır sifətimə. Gəl bura. Gözəl qız sənə, gözəl. Şamplena. O, nə oldu ki? iPhone-dur. Pox olsun belə iPhone-un içində. Panasonic kimi bir şeydir. Cönüm, cönüm. Uşaqlar hamısı safdır da, saf uşaqdır deyəndə. 5 yaşında uşaqda nə bir iş deyə olacaq. Allah, qısıtlama gəldi. Keç o tərəfə. Uşağı göstərmək olmur. TikTok qəbul eləmir. Qısqanır uşağımı. Gübürə, o nə qurban? Gəl, bu
kuş kutuyor. Çüşme mamada. Mama əsəbləşir də. Yerbə kakaş edirsən. Mama istənir. Mama əsəb. Bə anan ölsün sənin. Bə anan ölsün sənin. Bə anan ölsün sənin bala. Canım aşkım. Uyudum. Çüşme mamada. Mama səni səbə aparacaq parka. Yaxşı. Gidə marketə yumurta ala. Yaxşı. Köynəyin xoşuma gəldi. Canım oğlum. Qabaqdan gəlmiş deyirəm, mən qabaqdan gəlmiş deyirəm. Aşkım. Canım aşkım. Elə bilir canlını bağlayandan sonra sinə qışqıracam. Yo, yo, sinə çıx, sinə çıx, çıxışı, çıxışı, çıxışı. Çıxışı, çıxışı. Yaxşı, tay. Anam mənə əzizlədiyicə mən belə eləyirdim. Uşaqlar, biz gedək marketə, Ayləşə yumurta alaq, hə? Uy, Ayləşə, siz oldu, çıxar da uşaqlar, mənim ürəyim sıxıldı. Çıxar, deyirəm, ev paltarlarımı giyin. Pis oldum uşağa görə. Niyə uşağım üstə canavızı danlamayıb qışqırmıyor? Əsəbləşirəm də, mən də insanam, neyiniyim? Əsəblərim yerində döyür. Anneyim mən, anne! Nəysə, canlıya uyar gəlib, indi gedəcək, qalacam canlısız, sabah açılırmış canlım, 25 sabahymış. Gedirəm, gedəcəyim. Açacağım yaxşı, qobdənə buna bir kişi alıb başını qatım.